Her gece yuxumda görürüm seni. Gözü yaşlı durup gileylenirsin. Günahsızcasına əhv dilirsin. Bilirim, peşmansın. Peşmandan peşman. Yuxuma bunun için gelip gedirsin. Deyirdin ruhumun canı səndədir. Aldığım nəfəsim ciyərindədir. Sənsiz fikirlərim pərakəndədir. Gələcəyim sənin əllərindədir. Demək nə deyirdin bu sözləri sən? Gizlincə eyləyib xəyanət ərdən, duyanda saçımı ağardıb dəndən, susub anlamağı umurdun məndən. Deyirdin uşaqdım, böyürəm mən. Bilmirdim bunları, deyildi qəstən. Sonucudur deyib, andlar verirdin. Daha olmayacaq, şans istəyirdin. Səhvinin üstündən keçirdim sənin, çətinə düşəndə hər dərdin, qəmin, nədənsə günahı olurdu mənim. Gözümü baxaraq deyəndə yalan, tək sənə heç nə olmasın ziyan, pərişan, çarəsiz tərk etdiyin an, bilmirdin canını verirsən qurban. Sənə son sözümü demişim artıq. Əynimdə libasım olsa da yırtıq, sətirlər odlanmış, vərəqlər cırıq, gedərkən arxanca qoyma kül yanıq. Sən də son sözünü demişsən açıq. Geri dönməyəcəm. Gözləmə məni, hər gecə yuxumda görürəm səni. Gözü yaşlı durub gileylənirsən. Günahsızcasına əhv diliyirsən. Yadına salaram bir də istəsən. Boğazın yırtaraq dedin gedirsən. Həmin gün əlimi alıb qələmi, həyat dəftərimdə çizmişəm səni. Ged axtar özünə yeni bir qurban. Sətir-sətir danış nağıllarından. Gənə tək sovurub onun qanından. Unutma, özünü də verəcəksən can. Hər gecə yuxumda görürəm səni. Gözü yaşlı durub gileylənirsən. Günahsızcasına əhv diliyirsən. Yuxular da artıq bezdirib məni. Görmək istəmirəm. Qovuram səni.